Sarışın, mavi gözlü Alman qızcığazı Irma 1923-cü il oktyabr ayının 7-sində dünyaya gəlib. Sütçü Alfred və Berta Greze'nin 5 uşağından 3-cüsü olur. 13 yaşında Irma faciə ilə üzləşir. Anası Berta ərinin mütəmadi xəyanətinə dözməyib, sirkə turşusu içərək intihar edir. 15 yaşında Irma məktəbi atıb Alman Qızları Liqası adlı nasist təşkilatına qoşulur və bacarıqlarını üzə çıxara bilir. Beləliklə, qəlbi qırıq yetim qız Irma Ida Ilze Greze tədricən 3-cü reyxin ən qəddar qadına, SS kraliçası, sarı saçlı iblis, ölüm mələyi, Asvensum kaftarı adını alan gözəl və amansız canavara çevrilməyə başlayır. Tibb bacısı olmağa arzulayan Irma, əvvəl nasional sosialistlərin yaratdıqları 1933-1945-ci illərdə fəaliyyət göstərən İmperiya Əmək Xidmətində işə başlayır. Sonra mağazada, daha sonra 1939-cu ildə SS Hohenlinden Hospitalında cərrah ortoped Karl Geffert'ın yanında tibb bacısı köməkçisi kimi çalışır. Xəstələrə qulluq etməyi bacarmadığı üçün o, Fürstenberg'də süd zavodunda işləməyə məcbur olur. Həmin illər Almanya mətbuatında tez-tez məhbuslar üzərində nəzarət, ağır əziyyət tələb etməyən iş kimi cəlbedici elanlar səslənirdi. Bu iş təklifi yaxşı əmək şəraiti, yaşayış, geyim və yüksək maaş demək idi. Yaxşı fiziki formaya sahib namizədlərə tələblər sadə idi. Yaş həddi 21-45 nəzərdə tutulurdu, məhkumluqları isə olmamalı idi. SS-in qadın köməkçi bölmələrində təhsilini bitirən Irma, ona Ravensbrück konsentrasiya düşərgəsində iş verilməsini xahiş edir. Az müddət sonra ona kiçik fəhlə komandasına rəhbərlik etmək həvalə olunur. 1943-cü ildə o Auschwitz-Birkenau düşərgəsinə köçürülür. 1944-cü ildə qadın düşərgəsində baş nəzarətçi, yəni komendantdan sonra ikinci adam olur. Hərəsində 1000 adam saxlanılan 30 baraka nəzarəti İrmaya tapşırırlar. Əsir Gizella Perl xatirələrində deyirdi, İrma düşərgədə ən gözəl qadın idi. O, sarışın saçları, mavi gözləri ilə adamı cəlb edirdi. Ətrinin qoxusu hər yana yayılırdı. Gözlərinin rənginə uyğun rəngdə forma giyinirdi. Əlində qiymətli daşlarla bəzədilmiş qamçı gəzdirirdi və o qamçı ilə əsirləri ölənəcən döyürdü. Əsirlər arasında gözəl qadın görən kimi onu dərhal qaz kameralarına göndərirdi ki, ona heç bir rəqib olmasın. Çoxsaylı sevgililərindən biri olan, ölüm həkimi adı verilmiş Josef Mengele əsirlərin üstündə təcrübə aparanda o işgəncəli təcrübələri saatlarca müşahidə edirdi. Ən sevdiyi əməliyyat isə qadınların süd vəzisinin kəsilməsi idi. Başqa sevgilisi, Bazen heyvanı ləqəbli Josef Kramer'ın komendant olduğu düşərgədə əsirlərlə istədiyi kimi davranırdı. Əsirlərlə tez-tez Rus ruletkası oynayırdı. İnsanları dövrəsinə yığıb, növbə ilə hamının alnına tapancanı diriyirdi. İnsanlarda yaratdığı bu qorxudan həzz alırdı. İtləri günlərlə aç saxlayırdı. Onlara əsirləri parçalatdırırdı. Hamilə qadınların doğuş zamanı ayaqlarını bağlayıb, qadının qışqırıqlar və ağrı içində necə öldüyünə tamaşa edirdi. 1944-cü ildə kişi məhbusların saxlanıldığı iki əsas düşərgə artıq İrmanın nəzarət altında idi. Asvensimdə o düşərgənin köçürülməsinin sonuna dək, yəni 18 yanvar 1945-ci ilə qədər qalır və oradan məhbusların Ravensbrück konsentrasiya düşərgəsinə köçürülməsini müşahidə edir. Oradan da 1945-ci il mart ayının əvvəlindən Bergen-Belsen düşərgəsinə köçürülür. Bir aydan sonra, aprelin 17-sində 45 düşərgə işçisi ilə birlikdə İngilis ordusu tərəfindən əsir götürülür. Məhkəmə işləri Britaniya qanunvericiliyi əsasında Lüneburqda baş tutmuş və günahlandırılan tərəf 1929-cu il Cenevra Konvensiyasında əsirlərlə davranış haqqında qeydlərə əsaslanmışdı. Məhkəmə prosesində Irma əvvəllər tibb bacısı, müharibədən sonra isə kino aktrisası olmaq arzusunu dilə gətirir. İngilis jurnalistinin "Siz nəyə görə bu hərəkətləri etmisiniz?" sualına Irma belə cavab verir. Almaniyanın antisosialist elementlərdən təmizlənməsi mənim üçün yeni bir vəzifə idi. Burada söhbət xalqımızın gələcəyinin təmin edilməsindən gedirdi. Günahlarını etiraf etməkdən imtina edən İrma daxil 10 nəfərə Belsen prosesində ölüm hökmü oxunur. İrma edam hökmü verilən tək qadın olmur. Ondan əlavə Elizabeth Folkenrath və Johanna Bormann da darağacına məhkum edilir. İşgəncə verdiyi əsir qadınlar onun ölməyinə etiraz edirlər. İrmanın onlara çəkdirdiyi əzabların çəkməsini tələb etsələr də, dekabr ayında edam baş tutur. Ölümündən əvvəl bütün gecəni kamera yoldaşı digər SS-çi Elizabeth Folkenrath-la nasist mahnıları oxuyan İrma darağacının qarşısında cəllada "Schnell!" yəni tez ol deyə əmr edir. 1945-ci ilin 13 dekabrında
Irma Cəllad Albert Pierpoint tərəfindən saat 10 tamamda asılır və 10:03-də ölümü konstatasiya edilir. O biri cəsədlərlə birlikdə adsız qəbirdə bastırılır. Beləliklə, əlini minlərlə günahsız insan qanına batırmış, 20-ci əsrin ən amansız qadınlarından biri olan, zahirən gözəl, daxilən eybəcər, qəddar Irma Grezi 22 yaşında bu dünyanı tərk edir. Əsrlərin kabusu olan gənc qızın ruhu, o biri dünyada rahatlıq tapa bilməyən, yerlə göy arasında daim əziyyət çəkən kabusa çevrilir.